Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Sosial Xidmətlər Agentliyinin İdarə Heyətinin sədri Vüqar Behbudov 2022-ci ilin yekunlarına dair mətbuat konferansı keçirib. Mətbuat konferansında açıqlanıb ki, 1 noyabr 2019-cu ildən etibarən ümumilikdə 355 uşaq övladlığa verilib. Onlardan 207-si bu il övladlığa verilən uşaqlardır. Behbudov həmçinin bildirib ki, paralel olaraq himayədar ailə institutunun formalaşdırılması istiqamətində də işlər gedir. Saxta ittihamlarla həbs edilən Xural Media Qrupunun rəhbəri Əvəz Zeynalı Azərbaycan Respublikasının İnsan Hüquqları üzrə müvəkkili Səbinə Əliyevaya müraciət edib. Bu barədə məlumatı onun vəkili Rəşad Əliyev verib. Əvəz Zeynalı müraciətində Baş Prokurorluğun İstintaq İdarəsi tərəfindən bu il sentyabrın 10-da siyasi sifariş əsasında saxta ittihamlarla həbs olunduğunu, həbsindən 3 ay 10 gün keçməsinə baxmayaraq hələ də ailə üzvləri ilə telefon danışıqlarına və ailə görüşünə qanunsuz və əsassız olaraq qadağa qoyulduğunu bildirib. O, ombudsmanda bu məsələ ilə bağlı müraciətinə baxılmasına və insanların doğal haqq və hüquqlarının pozulmasına öz səlahiyyətləri daxilində münasibət bildirməsini tələb edib. Xatırladaq ki, bundan öncə də Əvəz Zeynallının hüquqlarının müdafiə komitəsi dəfələrlə ombudsman Səbinə Əliyevaya bu məsələ ilə bağlı müraciətlər ediblər, lakin onların məktubları cavablandırılmayıb. Dekabrın 26-sında Rusiya Federasiyasının Sankt-Peterburq şəhərində MDB dövlət başçılarının iclası keçirilib. Liderlərin qeyri-formal sammitdə Rusiya Prezidenti Vladimir Putin, Azərbaycan Prezidenti İlham Əliyev və Ermənistan Başnaziri Nikol Paşinyan da iştirak ediblər. Erməni mediası xəbər verir ki, Putin sammitlə bağlı açıqlama verərək deyib ki, qeyri-rəsmi sammit çərçivəsində Prezident İlham Əliyev və Başnazir Nikol Paşinyanla üç tərəfli görüş keçirilib. Putin bildirib ki, hazırda əsas məsələ bütövlükdə Cənubi Qafqazda vəziyyətin nizamlanması və Ermənistan-Azərbaycan münasibətləridir. Bugün Rusiya Prezidenti Vladimir Putin ilə Ermənistan Başnaziri Nikol Paşinyan arasında Sankt-Peterburqda təkbətək görüş keçirilib. Görüşdə Qarabağdakı son vəziyyət müzakirə olunub. Görüş zamanı Başnaziri bildirib ki, Laçın dəhlizindəki vəziyyət böhrandır və 20 gündür ki, davam edən aksiyalar nəticəsində Laçın dəhlizi tamamilə bağlanıb və bu Qarabağdakı Rusiya sülh məramlarının cavabdehlik sahəsidir. Paşinyan daha sonra əlavə edib ki, üçtərəfli bəyanata əsasən Laçın dəhlizi Rusiya sülh məramlarının nəzarəti altında olmalıdır və Azərbaycan sərnişinlərin, yüklərin maneəsiz keçidinə zəmanət verib. Paşinyan deyib ki, bütün bu hadisələr onu göstərir ki, Laçın dəhlizi Rusiya sülh məramlarının nəzarəti altında deyil. O, vəziyyəti və onun həlli üçün variantları müzakirə etməyi təklif edib. Ermənistan Təhlükəsizlik Şurasının katibi Armin Qriqoryan ötən gün Ermənistan İctimai Televiziyasında olduqca maraqlı açıqlamalar verib. O deyib ki, sentyabr hadisələri eləcə də Qarabağı Ermənistanla birləşdirən Laçın dəhlizinin bağlanması Rusiyanın Ermənistana təzyiqidir. Ermənistan hakimiyyəti ilk dəfə yüksək səviyyədə bildirir ki, ölkənin strateji müttəfiqi Rusiya Ermənistanı öz suveren ərazisindən Azərbaycana dəhliz verməyə məcbur edir. Qriqoryanın fikrincə, Ermənistan-Rusiya münasibətlərində son zamanlar açıq şəkildə ifadə olunan böhranın səbəbi məhz budur. Qriqoryan bildirib ki, belə demək mümkünsə, Ermənistan ərazisindən keçən qondarma dəhliz məntiqində hansısa yolun əldə edilməsi Azərbaycana dəstək kontekstidir. Ermənistan buna müqavimət göstərməkdə davam edir. Ermənistan Təhlükəsizlik Şurasının katibi ilk dəfə olaraq bəzi hökumət yönümlü erməni deputatların Rusiyanın Ermənistanı ittifaq dövlətinə qoşulmağa məcbur etməsi ilə bağlı bəyanatlarını təsdiqləyib. O deyib ki, Ermənistan strateji müttəfiqinin bu istəyinə müqavimət göstərir və hərbi təzyiq şəklində cavab alır. Təhlükəsizlik Şurasının katibi Konstitusiyaya görə Ermənistanın suveren dövlət olduğunu və belə qalacağını, suverenliyin qorunmasının hazırki Ermənistan hökumətinin missiyası olduğunu vurğulayıb.
Qriqoryanın Ermənistan İctimai Televiziyasına müsahibəsində Ermənistanın Rusiya-Belarus İttifaq dövlətinə qoşulması və öz ərazisindən Azərbaycana dəhliz verməsi üçün Moskvanın İrəvana təzyiqlər etdiyi barədə verdiyi açıqlamasından sonra Moskvanın cavabı özünü çox da gözlətmədi. Rusiya Federasiyası Prezidentinin mətbuat katibi Dmitri Peskov Qriqoryanın bu bəyanatlarını təxribat adlandırdı və dedi ki, onun bu açıqlamaları reallığa uyğun deyil. Peskov bildirib ki, Rusiya rəsmilərindən heç biri bunu deməyib və heç kim vasitəsilə erməni tərəfinə təqdim etməyib. Qarabağ separatçılarının dövlət naziri Ruben Vardanyanla Təhlükəsizlik Şurasının katibi Vitali Balasanyan arasında gərginlik artmaqda davam edir. Ermənistanın müxalif yönümlü qəzeti Hrapark yazır ki, iki şəxs arasındakı gərginlik o həddə çatıb ki, Vitali bazar günü Xankəndində keçirilən mitingdə belə iştirak etməyib. Qəzet yazır ki, əgər əvvəllər separatçılar adından Rusiya sülh məramları ilə danışıqlara Vitali Balasanyan cəlb edilirdisə, İndi onu arxa plana atıblar. Məlumatlara görə, güya ki, Vardanyan separatçılardan seçim etməyini istəyib, ya Balasanyan, ya mən deyib. Balasanyanın tezliklə vəzifəsi ilə vidalaşacağı da istisna edilmir. Məlumatlara görə, hətta onu əvəz edəcək şəxsin adı belə açıqlanıb. Həmin şəxs Qarabağ separatçılarına müdafiə qüvvələrinin keçmiş komandiri Levon Mnasakyandır. Nəşir qeyd edib ki, Vardanyan hətta yaxın zamanda Arayik Artunyanı da vuracaq. Qəzetin verdiyi məlumata görə Vardanyanın növbəti hədəfi Arayik Artunyandır. Vəziyyət hətta o dərəcəyə çatıb ki, Xankəndini su yolu edən Arayikə bazar günü keçirilən mitingdə çıxış etmə imkanı yaradılmayıb. Artıq günlərdir ki, ABŞ-ı cənginə alan qar fırtınası bir türlü dayanmaq bilmir. Havanın temperaturu həddindən artıq aşağı düşərək insan tələfatlarına yol açıb. New Yorkun ikinci böyük şəhəri sayılan Buffalo-da həftə boyu davam edən fırtınada qarın səviyyəsi 1,2 metrə çatıb. Digər tərəfdən dondurucu soyuq hava fırtınasının təsirini ortaya qoyan bir görüntü beynəlxalq ictimai rəyin gündəminə çevrilib. Belə ki, Buffalo-da yaşayan 22 yaşlı Andel adlı qadın qar fırtınası zamanı avtomobilində qaldığı və soyuqdan donaraq öldüyü deyilir. Məlumatlara görə o 18 saat xilas olmasını gözləyərək donaraq ölüb. Və sonda sabaha gözlənilən hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Mərkəzindən verilən məlumata görə dekabrın 28-də Bakıda və Abşeron yarımadasında hava şəraiti mülayim olacaq. Əsasən yağmursuz keçəcək. Havanın temperaturu Bakıda və yarımadada gecə 4-6, gündüz 7-9 dərəcə isti olacaq. Atmosfer təzyiqi 765 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət 60-70% olacaq. Azərbaycanın rayonlarında da hava yağmursuz keçəcək. Bəzi yerlərdə duman olacaq. Havanın temperaturu gecə 0-4, gündüz 7-11 dərəcə isti, dağlarda gecə 3-8, gündüz 0-3 dərəcə şaxt olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.